Ama bugün 14.00'da stüdyoda Melkin ve hemkârım, güzel insan, değerli dost ve nece diğerler bütün hoş sözlere sahip insan. Çok sağ ol. Karalama kapayızda sorma ihtiyacım var. Yavaşlar biraz istemiyorum yani. Çok ben bu gelen çıkarttım burada. Ya öyle değil de biraz var. Biraz var. Bugün ne mevzumuz var dostlar? Bir saatte artık burada çok maraklı bir meselenin müzakereli. Çünkü bu meselede de fikirler haçalanır. Fikirler fevlidi. Yollar fevlidi. Ama ve lakin ortak mesaj da var. Hanımın zehmet çektiği ve behresini gördüğü nelerse var. Hansı mövzuda çok əziyyət çəkmişsiniz, çok səy göstərmişsiniz və sonra demişsiniz ki, əziyyətimə dəydi, nə gözəl, nə yaxşı ki bütün bu səyləri göstərdim, axırda nəticəsini gördüm. Bir dostum yadına düşdü bu yerdə, Hikmət Salamdıram. Hikmət çox uzun və məşəqqətli deyərdi bir yol keçdi Amerika köçmək üçün. Çünki həm işləyirdi, özünün şəxsi biznesi var idi, matları birində çalışırdı. Ailəsi var, uşaq var və bütün bu xaosun, bütün bu gərginliyi, çünki çox bir yerə haçalanmalı, çox yerə bölünməlidir, çatmalıdır, hamı ailəsinə çatmalı, uşaqla vaxt keçirməlidir və s. Bunların fonunda o qarşısına məqsəd koydu, 4-5 ay ərzində heç kəslə görüşmədi. Demək olar ki, telefon zənglərimizə belə cavab verir, sonradan cavab yazır ki, dəstəkdir, dərs oxuyurdu, nə bilim, nə idi, oydu, boydu və s. Onu da işlə qəbul oldu. Amerikaya köçdü oxumaq üçün, ailəsindən bir yerə getirdi bu nədədi. Məsələ budur ki, doğrudan da zəhmət, əziyyət, bəhrəsi insanın qarşına çıxır. Sadəcə bu hansı müddətə baş verir, odur məsələ. Kimlərsə, məsələn, bayaq qeyd etdiyimiz Sylvester Stallone kimi illərlə çalışır, illərlə yox çağırır, illərlə bütün qapılar üzrünə bağlanır. Onda da deyək, işin başdan keçir. Hə, onu deyir. Ki, insanlar necə bunu tərcümə edirlər, işin başdan keçir ikən? Onu bilmirəm. Neysə, sözüm onda yox. Onu da tərcümə edərik. Basarıq yürəklə. Dostlar, yazmaq və zəng vurmaq üçün nömrələr ixtiyarınızdadır. 3015-ə zəng vurursunuz, danışırıq, müzakirə edirik. Yaxud da zəng vurursunuz və daha doğrusu yazırsınız 070-515-1055. Deyirsiniz ki, bu WhatsApp mənli deyilir. Mən bütün günü sosial şəbəkələrdəyəm. Mən bütün günü Instagramdayım, şəkilləri xoşlayıram. Oradan elə sizə cavab yazaraq deyirsinizsə... Onda 2B ilə Babat Show hesabınıza Instagramdan mütləq yazın. Ən son paylaşdığımız paylaşma, çünki hər gün mən mövzu ilə bağlı orada paylaşım edirəm. Və biz də şəhərlərinizi oxuyaq, dostlar. Şəhərlərinizi oxuyaq. Bir də bu həyatda çox çalışmaq, çox əziyyət çəkməklə bağlı mənim bir başqa paradoks olacaq, bəlkə də bunu deyim. Çox çalışmaq, yox, bəzən belə bir fikir var ki, ağırlı çalışmaq. Zamanını xüsusilə ağırlı görmək və ağırlı işlərə yatırım eləmək, ağırlı deyəcək bir münasibətlərdən danışdım. Bəlkə də biraz ölçüb biçim hər hansı bir münasibətə. Münasibət üçün səy göstərmək olmaz. Yanlış anlaşılan ilər atma. Çünki bizdə elçilik... Sən çəkə bilərsən, o zaman da yenə bu gəldi. Bizdə elçilik də bu söhbət var. Maşında var, evli var. Bunlardan soruşun. Soruşun. Amma mən mənəvi tərəfləri düşünürdüm ki, bəri başdan bəlkə biz gözümüz bağlı olmasın, öz xüsusiyyətlərimizi analiz edək, qarşı tərəfə xüsusiyyətlərini analiz edək. O, elə şəxs münasibətlərdə, elə iş münasibətləri də var. Biz yeni bir kollektivə başlayırıq, yeni işə başlayırıq. İlk işimizdə deyim, amma sonradan təcrübələrimiz var və o təcrübələrimizdən yararlanmalıyıq. Sən o dedin, şəxsi münasibətlər, ağlına gəldi. Təbii ki, bunu dəstəkləmirəm ki, çevirəm və salam, belə şey yox. Əlbəttə, elə mən ona deyirdim ki, biraz məntiq dostum. Biraz yox, əməli başlamamalı, çünki... Hayır, o əməli başlı da... Sənin həyat prioritetlərin var. Sənin, məsələn, istirahət anlayışın var. Bəli, formalaşmış artıq düşüncələrim var. Sənin üçün həyatda yaxşı yaşamaq, belə deyim, standartları var və qarşı tərəfdə buna bu formada baxırsa, yəni o da həyatı, ta ki, dəmir, kinoya baxmağı sevirsə... Bax, elə bunu nəzərdə tuturum ki, bəri başdan biraz doğru, düzgün ağınla səy göstərmək. Müsmus deyincə, Mustafa dedi. Deyə də bunu da, deyə də, yoxsa başlamsam başqa cür, mən də belə qara-qara düşünmürəm. Orada yəni belə, görə nə işləmiş. Hikmət bəy yazır, deyib ki, ingilis dilini öyrənərək yaxşı iş tapmışam. Bunu çox yerdə işləmişəm, Hikmət bəy. Çünki bu günün tələbidir. Yaxşı iş nədir? Yaxşı iş, yaxşı həyatdır, yaxşı maaşdır, yaxşı kollektivdir. Ələfsiz kollektivdir. Ələfsiz kollektivdir. Sam Smith Coffee və Jesse Reyes idi. Kim idi demişsə, Mez FM-i dinləyirsiniz. 105.5 FM-də ən babat vaxtdasınız və ən babat da şunu dinləyirsiniz. Babat söhbət var.
özümüzü tərifləmədən söhbətə başlayabiliriz. Babat show, babat söhbət. İndi mənə deyim, babat mövzumuz var. Hansısa mövzuda əziyyət çəkmişsiniz, tutaq ki, istəyi göstərmişsiniz və sonra da demişsiniz ki, nə yaxşı mən bunu elədim, bayaq Tahir bəy yazmışdı, nə yaxşı ki, ruhdan düşmədim, davam elədim və elə əziyyətimin də bəhrəsini görürəm. Bəhrəsini gördüyünüz əziyyətlərinizdən, zəhmətlərinizdən bizə yaza bilərsiniz, zəng vura bilərsiniz. Ulucan 55 zəng vurmaq üçün olan nömrələri də gözləyirik sizin zənginizi. 070-515-1055-ə yazırlar, yazanlara gəlincə. Gör nə yazmış. Yazanlar var ki, məsələn, Ənvər bəy yazdı ki, çox kitab oxuyub, axırda çoxlu biliyyət elədim. Gələcək həyatda çox kömək oldu. Və onu qeyd eləmək ki, həyatda çox kömək oldu, çox mənim xoşuma gəldi. Çünki biliyyət əldə eləmək spesifik hər hansısa bir sahədə kadr olaraq önə getmək bəzən düşünülür. Amma bütün həyatda bizim o əldə elədiyimiz biliyyələr, o deyib, həyat universitetində bizim ehtiyacımız olur onlara. Sadəcə bunlar hamısını istifadə edə bilərik, yəni kitablardan əldə etdiyimiz məlumatlar, biliklər, nə bilim, Düşünürəm ki, ora biraz səhvlər və təcrübələr də qatlandı eləmək olur. Nəyəsə yoxluyuruq, biz nəyəsə şans veririk, onun nəticəsinin səhv və düz olduğunu görürük və təcrübə yaranır. Yəni, nəzəri biliklər heç də hər zaman dadımıza yetmir. Bu günlərdə sənin dadına yetmədiyin kimi. Valla da, çünki mən görürəm ki, nəzəri olaraq bəzi şeyləri çox deyək, kitablarım da var bundan bağlı, yəni uşaq təlimindən bağlı, falanla bağlı. Amma yekunda görürsən ki, heç də eyni formada çərəmək var. Həyat da o deyil. Doğru. Namik bəy yazıb deyir, nə qədər çalışsam da səhər tezdən dura bilmirəm, amma bu reviyyət çətin mövzudur. Məcbur iş rejimini dəyişməli oldum. Amma düşünürəm, Namik bəy biraz şanslı insanlardandır həm də. Tək yoxdur, yox, ona görə yox. Həm iş rejimini dəyişə bilibsə, bəzən insanlar məcbur olurlar bir iş rejiminə və oyanırlar. Amma onu da deyim ki, insan özünü səhər o iş rejimi dəyişməyə yox, yəqin ki, o çalışıb edə bilmir. Bunu demək istəmirəm, amma məcbur edib tezdən oyananda biraz zamanla alınır və biz daha çox gümrah oluruq. Və o, bu da bir əziyyətli bu arada və bunun bəhrəsini görən insanlar var, mən də görmüşəm. Bir şey deyim, bu haradasa uzun bir müddət həyat rutinivin, yəni yaşam rutinivin içində olmalıyıq. Stabillik, davamiyyət. Çünki bir müddət öncə mən də səhər saat 5-6-da duran vaxtlarım var idi, tez-tez durur və bir məqam vardı, bir həftə, 10 gün. Çox rahat olur sənin üçün bu. Və bir də bir fikir var ki, hansısa bir işin, hansısa bir hərəkətim olsun, məşğuliyyətim olsun, sənin həyat rutinivə çevrilməyi üçün 21 günlük bir müddət var. Həmin o 21 gün daimi olaraq eyni şeylə məşğul olacaqsan, tutaq kitab oxumaq və ərək özündə formalaşdırmaq istəyirsən. Məsələn, hər gün 20 səhvə. Yəni, 21 gün bunu davamlı olaraq etsən, 22-ci gün sən bir ixtiyar olaraq əlib atacaqsın o kitaba və başlayacaqsın oxumaq. Sən üçün çox rahat gələcək. Yəni, vaxtım yoxdur, nə biləm, alındıra bilmirəm, işim çoxdur. Bunların heç birinə deməyə ehtiyac qalmayacaq. Bu arada, Ulduzlar 55-ə zəng vura bilərsiniz siz də və zəngimiz görək kimdəndir. Studiyamızda zəng var. Alo, Gözəl xanım necəsiz? Tamam, sağ olun, yaxşam. Gəncədən zəng eləmişsiniz. Bəli, bəli. Gəncəyə salamlar və görək Gözəl xanımın həyatında uzun müddət zəhmət çəkdiyi, nə bilim, gecəsini gündüzünə qatdığı, daimi olaraq çalışdığı, fasiləsiz olaraq işlədiyi hansı işin nəticəsi ürəyini açıb və zəng vurub o gözəl xəbəri bizlə də görüşməyə? Təhsil. Bəli, bəli. Əmin, təhsiliniz üzrə hal-hazırda çalışırsınız? Bəli, bəli, davam edirəm. 18 yaşımda universitet qəbul olmuşam. Ailə tərəfindən dəstəklənmə ixtisasım. Nə ixtisas edirik öyrə? Biokimya. Biokimya, dəstəklər necə bir ixtisas sayılır? Ayıb, biokimya, yox, belə şey olar, biokimya nədir? Qonşulara nə deyəcəm, biokimya da oxuyur qısım. Nətən bunu demiyorlar? Mən fikirləşdim teatr filanı. Bir kərəndə o, təkrarlaşdırmayacaq istəyir. Sonra 25 yaşında qərar verdim ki, yox, mən qalmalıyam. Və? Ha, onlar... Yenidən çalışıb duruşub, ümumiyyətdə qəbul olmuşam. Ay, təbriklər. Oo, bu il qəbul olmuşsunuz siz? Bəli, bəli. Təbriklər sizə. Təbriklər. Anne, bütün kezlər ki, üniversitəti iqtisadiyyat. İqtisadiyyat. Bəli,
Uğur diliyorum size. Ben inanırım, ümit edirəm ki 25 yaşında artık bir fasilə vermişsiniz təhsilə. Bir müddətdən sonra yeniden əgər bu qədər əzimlə, çalışqanlıqla, nə bilim, buna sanki o bilik azlığına deyirlər belə. Əgər bu formada qərar verib elmin dalınca, təhsilin dalınca getmişsinizsə, ümit edirəm və inanırım ki, bəhrəsini artıqlaması ilə görəcəksiniz və nəinki özünüzə, eləcə də ölkə üçün bu iqtisadi məsələlərdə bir yardımınız, bir köməyiniz dəyəcək en azından. Bravo. Təbriklərini gəlin. Göz afan. Rusiyalı sülhməramlılar Azərbaycanın Qarabağ iqtisadi rayonundan 5000 erməni sakini təxliyə edib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Ağdərə, Xocavənd və Əsgəranın erməni sakinləri sülhməramlı kontingentin müvəqqəti yerləşdiyi əraziyə gətiriliblər. Xatırladaq ki, bu səhər saatlarında olan statistik məlumatlar idi. Qarabağın mülki əhalisi arasında kütləvi itkilərin olması ilə bağlı yayılan məlumatlar reallığa uyğun gəlmir. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan deyib, o istefa verməyəcəyini də bəyan edib. Asan xəbərdən bu günlük bu qədər. Sabah yenidən eşidilmə ümidi ilə sağ olun, sağlıqla qalın. Biz bütün Qarabağı və Şərqi Zəngəzuru yenidən qururuq. Görün, nə qədər böyük işlər görülür. Cəmi 2 il ərzində. 2 il ərzində o bölgədə, bəlgədə 30 il ərzində 1% də görüldü. Elektrik stansiyaları, körpülər, tunellər, su anbarları, yaşayış binaları, kəndlər, şəhərlər qurulur. Cəmi 2 il ərzində. Heç bir yardım almadan özümüz. Və mən demişdim, 2-ci Qarabağ müharibəsi başa çatanda biz Qarabağı və Şərqi Zəngəzuru cənnətə çevirəcəyik və çeviririk. Hər gələn insan onu görür. Eyni şəraiti biz Xankəndidə, Ağdərədə, Xocaməttdə, kətlərdə yaradacaq, Əsgəranda yaradacaq. Bu bizim əlimizdədir. Ona görə bizim təklifimiz budur. Və bugün dönüş nöqtəsi xunta, qan soran zəlilər artıq tamamilə ifşa olundu və təslim olundu. Onlar ağ bayrağı qaldırdılar. Və bugün Qarabağda yaşayan sadə insanlar üçün yeni tarixi bir şans yaradılır. O şansı əldən verməsinlər. Biz buna hazırıq. Və Azərbaycan xalqı bilir, əminəm ki, erməni xalqı da bilir ki, mənim sözüm sözdür. Biz bunu təklif edirik və ümid edirəm ki, bizim təklifimiz qəbul ediləcək. Mən bir də demək istəyirəm, bunu mən demişəm, Qarabağda yaşayan erməni əhalisi bizim vətəndaşlarımızdır. Sadəcə olaraq, erməni millətçiləri. Müharibə cinayətkarları, Ermənistanın və Qarabağın dırnaq arası rəhbərləri o insanları girov götürmüşdü. Onların beyinlərini zəhərləmişdi. Azərbaycan haqqında, Azərbaycan xalqı haqqında olmazın yalanlarını uydurub onların beyinlərinə doldurmuşdu. Onların beyinlərini zəhərləmişdi. Mən əminəm ki, Qarabağda yaşayan erməni əhalisi tezliklə yaxşılığa doğru dönüşü görəcək. Çünki bizim niyyətimiz sülh, qarşılıqlı anlaşma, qarşılıqlı hörmət əsasında birgə həyat qurmaqdır. Bizim erməni xalqı ilə heç bir problemimiz yoxdur, ədavətimiz də yoxdur. Bütün haqsızlıqlara baxmayaraq, bütün kriminal Ermənistan rejimi tərəfindən törədilmiş cinayətlərə baxmayaraq, biz erməni xalqını bu cinayətlərdə heç vaxt günahlandırmamışıq. Xocalı soyqırımında, şəhərlərimizin, kəndlərimizin dağıdılmasında, qəbirlərin qazılmasında biz erməni xalqını günahlandırmamışıq.
Biz kriminal rejimin ünsürlerini, başta duranlarını itham eləmişik və onları məsuliyyətə biz cəlb edirik və edəcəyik. Dünyanın o başında oturub bizə qarşı əsassız ithamlar irəli sürənlər əl çəksinlər bizdən. Qoysunlar rahat nəfəs alsın Cənubi Qafqaz. Bu bölgə ki əsrlər boyu davalar, savaşlar, qanlı toquşmalar məkanı olur. Yetər artıq. Biz bunu tələb edirik. Və bir də demək istəyirəm, Ermənistan dövlətinin dünən və bugün sərgilədiyi mövqi ümidlər verir. Ümidlər verir ki, o gün uzaqda deyil ki, Azərbaycan və Ermənistan öz aralarında olan məsələləri tənzimləyəcək, sülh müqaviləsi imzalayacaq və Cənubi Qafqaz ölkələri üç tərəfli formatda gələcək əməkdaşlıq haqqında işləməyə başlayacaq. Ancaq bununla bərabər onu da bildirməliyəm ki, heç vaxt unutmasınlar. Bizə xor baxanlar, torpağımıza göz tikənlər, uğurumuzu həzm edə bilməyənlər heç vaxt unutmasınlar ki, dəmir yumruq yerindədir və hər zaman yerində olacaq. Heç kim bizimlə diktat və ultimatum dili ilə danışa bilməz. Bunu heç kim unutmasın. Onu da unutmasın ki, Qarabağ Azərbaycandır.